Fevral ayında Türkiyədə baş verən zəlzələ qardaş ölkədə dəhşətli fəlakətə səbəb oldu. Azərbaycan hökuməti və xalqı Türkiyədə zəlzələ baş verən andan etibarən qardaş və bacılarına yardım göstərmək üçün səfərbər oldular. Prezident İlham Əliyevin tapşırığına əsasən təbii fəlakətin nəticələrinin aradan qaldırılması üçün qardaş dövlətə yola düşən 940 xilas edici həkim canla başla əlindən gələni etdi. Hətta Türkiyəyə göndərilən xilas edicilərin sayına görə Azərbaycan dünya ölkələri arasında birinci idi. Türk qardaşlarımıza dəstək məqsədi ilə yollananlar sırasında 150 könüllü də var idi. Biz burada fiziki işlə yanaşı, orada olan uşaqlara, ailələrə, insanlara psixoloji cəhətdən də dəstək olurdu. Çünki bizim komandamızda psixoloji məsələlər üzrə təcrübəli gənclər var idi, səhiyyə məsələləri ilə bağlı bizim gənclərimiz var idi. Demək olar ki, biz gərəkli bütün məsələlər üzrə qardaş Türkiyə xalqına tam şəkildə dəstək olurduq. Biz çalışırdıq ki, onlara həqiqətən əlimizdən gəldiyi qədər kömək göstərək, onları başa düşməyə çalışırdıq, onların həyat şəraiti ilə tanış olmağa çalışırdıq. Düzdür, bizim üçün çox ağır bir gün oldu. Yəni biz gənc yaşlardayıq. Yəni ən yuxarı yaşımız 25-26 yaşlardadır, amma bizim bu gənc yaşımızda bizim üçün çox böyük təcrübə oldu. Getdiyimiz iş saatlardan etibarən orada zərzədə zərər çəkmiş əhaliyə qida təminatının paylanması, isti geyimlər, isinmə ləvazimatları, soba və sərə bu kimi ləvazimatların paylanmasının başladıq sığınmağa, qalmağa yeri olmayan türk qardaşlarımız, soydaşlarımız üçün çadırların qurmasına başladıq. Azərbaycan könüllüləri ilə keçirilən görüşdə onların Kahramanmaraş, Malatya, Hatay və Adıyaman şəhərlərində zəlzələnin fəsadlarının aradan qaldırılmasında, minlərlə sakinə humanitar yardımın çatdırılmasında əzimkarlıqları vurğulandı. Əminəm ki, Azərbaycan könüllüsünün gözündə olan o sevgi, o inam, bu işi görməyə bağlılıq əks olunmuşdur. Könüllərimiz yalnız Kahramanmaraşda deyildilər. Adıyamanda, Malatyada, Hatayda, Antakyada, 50-dən çox kənddə Azərbaycan könüllüsü, Azərbaycan dövlətini, Azərbaycan xalqını bu nəcib fəaliyyətlə yüksək səviyyədə təmsil edirdi. Yardım səfərbərliyi Azərbaycan-Türkiyə qardaşlığının necə dərin köklərə malik olduğunu bir daha sübut etdi. Azərbaycanın Türkiyəyə Fövqəladə Hallar Nazirliyi və Müdafiə Nazirliyinin ən böyük güc olaraq, ən böyük xilas edici olaraq Türkiyəyə gəlməsi, yaxınlaşıb 1000 kişi həkimlərlə birlikdə siz könüllüləri də daxil etdiyimizdə ən böyük quvvət olaraq Türk xalqının yanında yer alan Azərbaycanı və Azərbaycan yardımlarının sembolü halinə gələn Fövqəladə Hallar Nazirliyinin dəyərli xilas edicilərini və siz könüllüləri yürəkdən qutluyorum. Görüşdə könüllülərin zəlzələ bölgəsindəki fəaliyyətindən bəhs edən video süjet təqdim edildi. Tədbir çərçivəsində zəlzələdən zərər çəkən uşaqların çəkdiyi rəsimlərdən ibarət sərgi də nümayiş olundu. Sonda könüllülər təltif olundular. Əntiqə Fərəcova, Nuran Ələkbərli, ASTV Xəbər.